başlayırıq. Defin marketizmləri, düzdürmü? Mövzumuz Şəddadilər dövlətidir. Dövlətin yaranması. Diqqət edirik. Şəddadi dövlətinin yaranması üçün zəruri şərait olmalıdır. Hətta yadda saxlanmalısınız ki, Məhəmməd İbn Şəddad hansı ki, Dəbil əmirliyini yaradan şəxsdir. Diqqət edirik uşaqlar. Bax, deyirik ki, dövlətin yaranması. Dövlətin yaranması üçün mütləq, zəruri şərait olmalıdır. Səlarin ordusunda xidmət etmiş Məhəmməd İbn Şəddad üsyan edir. Halbuki Səlarin dövlətində bu zaman Məhəmməd İbn Mərzban da hakimiyyətdir. Aydındır, dövlətində güclü vaxtıdır. Amma buna baxmayaraq Dəbili ələ keçirib 951-ci ildə Dəbil əmirliyini yaradırlar. Kimlər? Şəddadilər. Kim yaradır? Məhəmməd İbn Şəddad. Bax, 951 Dəbil əmirliyini Məhəmməd İbn Şəddad yaradır. Hətta saxlayın, sual bilə bilərlər ki, Şəddadın dövlətinə aiddir. Son gücülərlə mübarizə aparılır, Səlcuqların asıllığını qəbul edib və yaxud da Dəbil əmirliyini yaradır. Hətta saxlayın, bir qayda olaraq, dövlət yaranandan sonra heç bir zaman əmirlik yarada bilməz. Birinci, yadda saxlayırsınız, əvvəlcə əmirlik, yəni daha kiçik idarəetmə sistemidir. Ondan sonra dövlətə keçirilir. Dövlət, yəni geriyə qayda şeylər, başa düşdünüz, əvvəlcə əmirlik yaranmalıdır, sonra dövlət. Yəni biz diqqət edəsək, Dəbil əmirliyini yaradır ki, Məhəmməd İbn Şəddad. Hələ bu zaman Şəddadilər dövlət halında deyildir. Kiçik əmirlik, müstəqil bir qurum edir. Sonra necə oldu ki, Şəddadi dövləti yarandı? Təbii ki, Məhəmməd İbn Mərzbanın ölümündən sonra onun oğlu hakimiyyətə, İbrahim İbn Mərzban hakimiyyətə gələcək 962-dən 981-ə kimi bu dövrdə çalışsa da ki, yəni mövcud hakimiyyətini gücləndirsin. Mərzban Məhəmmədin dövründə olduğu kimi Azərbaycanın həm şimalı, həm cənubi idarə eləsin. Mümkün olmur. Və nə olur? Bu cəhdlər uğursuz olur, dövlət zəifliyi parçalanır. Yəni, Mərzban Məhəmmədin dövründə dövlət zəifliyi parçalananda məzəllilər, yəni Şirvanşahlar Salarilərin tərkibindən çıxır. Dərbənd əlilliyi Salarilərin tərkibindən çıxır. Gəncədə də təbii ki, kimlərdir? Şəddadilərdir. Nedirlər? Öz müstəqil dövlətlərini yaradırlar. Deməli, 971-ci ildə birinci ləşkərlik Arazdan şimalda olan ərazilərdə Gəncə paytaxt olan Şəddadi dövlətini yaradır. Baxın, diqqət edirsiniz, burada qırmızı nədir? Bərdə və Şəmkir birinci ləşkərin dövründə Şəddadilərə birləşdirir və dövlətin ərazisi genişləndirir. Aydın oldu, biz burada nəyə təsəvvürləyəcək? Dəbil əmirliyi yaranması. Sonradan bunlar daha da güclənir. Necə güclənir? Salarilərin zəifləməsindən, parçalanmasından, onun tərkibindən ayrılan əraziləri görürsünüz. Gəncədə Şəddadi dövlətinin birinci Ləşkər tərəfindən yaranmasını görəcəksiniz. Ləşkər dövlətin ərazisini genişləndirəcək, Bərdə və Şəmkir də dövlətin ərazisinə qalacaq. Dəmət olmasa, indi biz baxalım, Şəddadilərdə ən qüdrətli hökümdar olmuş Fəzl ibn Məhəmməd. Uşaqlar, bu xəritəni mən ona görə burada qoydum ki, siz də görəsiniz. Bu Şəddadi ərazisi, diqqət edirsiniz. Gördünüz mü? Şəddadilər ərazisidir. Bu Şirvanşahlar ərazisidir. Şərq hakimliyidir. Gördüyünüz, bax, ola bilər ki, bu xəritəni versinlər. Bu artıq 10-cu əsrdir. 10-cu əsrin sonlarıdır. Yəni, Şəddadilər qarşısa, artıq Səlarilər yox. Diqqət edirsiniz, bəzən çaşdırıcı qoya bilərlər. Xəritəyə fikir verir. Burası Şəddadi ərazisi. Aydındır. Fəzl ibn Məhəmmədin dövründə dövlət daha da güclənir və möhkəmləndirilir. Diqqət edirik. Kimin dövründə? Fəzl ibn Məhəmmədin dövründə. Biz Fəzl ibn Məhəmmədin dövründə baş vermiş hadisələri müəyyən etmək və yadımızda saxlamaq üçün onun hakimiyyət dövrünü yadda saxlamaq lazımdır. 985-dən 1030-cu ilə kimi Şəddadilərdə nə baş verirsə, təbii ki, Fəzl ibn Məhəmmədin dövründə baş verəcək. Baxın, qəbula da ən çox düşən hissə budur. Neyir? Gəncə ətrafındakı hansı ki, Şəddadilərin, yəni Fəzl ibn Məhəmmədin hakimiyyətini qəbul etməyən feodalların fiziki olaraq məhv edir, onun əmlakını, torpaq mülkiyyətini ələ keçir. Yəni, qısası desək, Gəncə ətrafındakı xanqan mülklərindən verir, hakimiyyətini gücləndirir. Və Gəncənin bütün ətrafına öz hakimiyyətini yayılır. Yenidən Fəzl ibn Məhəmmədin dövründə Dəbil yenidən
Şəddadilər dövlətinə birləşdirilir. Yadda saxlayırsınız. Gürcülərlə, Xəzərlərlə Fəzl bin Məhəmmədin dövründə uğurlu mübarizə aparılır. Bu qaydalar var ha. Gəldiman düşər. Testlərin içində. Sadəcə biz bu 5-6 qaydanı bilsək, daha doğrusu 6 xüsusiyyəti bilsək, biz Fəzl bin Məhəmmədin dövründə şəddadlara aid olan nə varsa tamamına əhatə edir. Buna yadda saxlamaq lazımdır. Gəncə ətrafındakı xırda müştəri təbliğdir, hakimiyyətini gücləndirir. Dərbil yenidən şəddadlara birləşdirilir. Gürcülərlə, Xəzərlərlə uğurlu mübarizə aparılır. 1027-ci ildə hərbi məqsədlər üçün şimal və cənubu birləşdirən körpü inşa edilir. Təbii ki, bu körpü sonradan iqtisadi və mədəni əlaqələrin cənubla şimal arasında inkişafına böyük təsir göstərəcək. Yadda saxlayırsınız. Şirvanşahlarla qohumluq, Tiflis və Rəvvadilərlə Tiflis müsəlman əmirliyi və Rəvvadilərlə dostluq münasibətləri saxlanmışdır. Sənətkarlığın, ticarətin, mədəniyyətin inkişafına nə edir uşaqlar? Xüsusi qayğı göstərir, öz adına pul kəstirirdi. Deməli, öz adına pul kəstirirsə, şəddadilər tamamilə istediyi şəkildə bir dövlət edir. Aydın oldu, biz nəyi bilməliyik? Biz bilməliyik ki, Fəzl bin Məhəmmədin dövründə hansı hadisələr baş verir? Bir daha xatırlasaq, Şirvanşahlarla qohumluq əlaqəsi saxlayırdı, yəni qonşu dövlətlərdir. Tiflis müsəlman amirliyi ilə rəhbərlərdən dost münasibət saxlayırdı. Sənətkarlıq, ticarət, mədəniyyət bu dövrdə inkişaf etdi. Öz adına pul kəstirdi. Xudafərin körpüsü inkişaf etdirir. Yazıla bilər ki, 11-ci əsrin 20-ci illərdə Azərbaycan memarlıq abidələrinə aiddir. Təbii ki, Xudafərin körpüsü. Xudafərin körpüsünü inşa etdirir Arab sahillərində hansı dövlət? Şəddadilər. Kimin dövründə? Fəzl bin Məhəmmədin dövründə. Gürcülərlə, Xəzərlərlə mübarizə aparılır? Bəli. Hətta saxlaya bilər ki, uşaqlar, indi testlər, improvizə edə bilərlər. Yəni, ərəblərlə şəddadilərin oxşar cəhəti kimi Xəzərlərlə mübarizə aparılması götürülə bilər. Aydındır. Misal üçün, Şirvanşahlarla şəddadilərin oxşar cəhəti kimi Gürcülərlə mübarizəsi götürülə bilər. Atabəylərlə təbii ki, yerə götürülə bilər. Atabəylər də Gürcülərlə mübarizə aparır. Şirvanşahlar da şəddadilərlə. Aydındır. Hətta saxlayırsınız. Bax, bu xüsusiyyətlər Dərbili yenidən öz dövlətinə birləşdirib, öz hakimiyyətini gücləndirmək üçün Gəncə ətrafındakı mülkləri ləğv edir. Kim? Fəzl bin Məhəmməd. Aydındır, ən qüdrətli dövrü var. Fəzl bin Məhəmmədin dövrü. Rəhmət olmasa. Uşaqlar, burada isə qalan şey var. İndi testlər eləyəcək buna aid. Baxarıq. Baxırıq ki, 11-ci əsrin 30-cu illərində Arazdan şimaldakı şəddadilər arasında, yəni Araz çayında şimalda yeni illər Oğuzlar məskunlaşır. Oğuz tayfalarını qeyri-kimiyyətdə saxlayın. Qeyri-kimiyyətdə saxlayırsınız. Oğuz tayfaları bir rəvvadilərlə arasında məskunlaşır. Bir də ki, şəddadilərlə arasında. Yaxşımı? Hər ikisində də məskunlaşmadan sonra hərbi siyasi baxımdan öz bölgəsində, coğrafiyasında nə olur? Əsas hərbi gücə çevrilir. Yəni, Oğuzların məskunlaşması şəddadilərin hərbi cəhətdən güclənməsinə şərait yaratılmış olmur. Sonra, diqqət eləsək, hələ şəddadilərlə Oğuzlar arasında ittifaqı biz 1037-də görürük. Tutaq ki, Dəbil şəhərini ələ keçirmək istəyən kimləridir? Təbii ki, Bizans erməni qoşunlarıdır. Onlar məğlub olundu. Baxın, Dəbil şəhərinə Bizans erməni qoşunları